وَمَا أَرْسَلْنَا مِن قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ. Ömer bin Abdülaziz'in 11 evladı var idi. Ve taraka 18 dinar, ama özünden sonra da 18 dinar bırakır. 11 evlada 18 dinar. Ve kuffine, hele bunlar da hamısı kalmadı. Kuffine bir hamseti denenir. 5 dinara ona kefen hazırlarlar. Vaşdurre lehu kabr bi erbahti denenir. 4 dinara kabir alınır. Ve vuzya'l baqi ala ebna, yerde kalanlar ise evladlarına paylanır. Ve Hişam ibn Abdülmelik, bu başkasıdır. Hişam ibn Abdülmelik ise onun da 11 evladı olur. Ve her bir evladın mirastan payı 1 milyon dinar olur. 1 milyon. Vallahi de ey müminlerin emri. Laqad ra'aytu fi yawmin wahid. Vallahi bir günde ben gördüm. Ahada abna Umar ibn Abdülaziz yetasaddaq bi 100 fars li cihad fi sabilillah. Umar ibn Abdülaziz'in evlatlarından biri Allah yolunda vuruşmak için 100 at sedeke verir. واحد ابناء هشام يتسول في الاسواق. Hansı ki 1 milyon dinar kalmıştı her birine. Onlardan birini ise gördüm pazarda dilenir. وقد سال الناس عمر بن عبد العزيز وهو على فراش الموت. Ve insanlar Umar bin Abdülaziz'den ölüm yatağındayken soruşurlar. Sen de evlatların için ne bıraktın? Dimen de onlar için de takvallah, Allah korkusunu, takvanı bıraktım. فَاِنْ كَانُوا صَالِح۪ينَ فَاللّٰهُ يَتَوَلَّا الصَّالِحِ. Eğer onlar salih olacaklarsa Allah Teala salihleri himaye edecektir, koruyacaktır. وَاِنْ كَانُوا غَيْرَ ذَٰلِكَ. Eğer salih değillerse ne için özümden sonra onlara mal bırakmalıyım? فَلَنْ اَتْرُكَ لَهُمْ مَا يُعِينُمْ عَلَى مَعْصِيَةِ اللّٰهِ. Ve bıraktığım malı da günaha yardımlaşacaklar. Onda sen özün fikirler. كَثِيرٌ مِنَ النَّاسِ يَسْعَى وَيَكَدُ وَيَتْعَمْ لِيُؤَمِّنَ مُسْتَقْبَلَ اَوْلَادِ. Birçok insanlar çalışır, çabalıyır, yorulur uşaklarının geleceğini sigortalamak için. ظَنَّنْ مِنْهُ اَنَّ وُجُودَ الْمَالِ فِي اَيْدِينَ بَعْدَ مَوْتِ اَمَنْ لَهُمْ. Öyle güman edirler ki malın kalması onlar için bir sigortadır, onların korunmasıdır. وَغَفِلَ عَنِ الْاَمَانِ الْعَظِيمِ. Ama o ise de büyüktür, sigortadan, korunmadandır. Gafil kalmıştır. Hansı ki Allah Teala öz kitabında buyurur ki: "Vel yahşellezine lev teraku min halfihim zurriyeten du'afan khafu aleyhim felyettekullaha vel yekulu kavlen sadida." O kesler ki özlerinden sonra zayıf zürriyet bırakırlar, zayıf. Onlar için korksunlar, Allah takvalı olsunlar ve doğru söz desinler. Ve ona göre bu ayet hakkında düşünülmeye layıktır. Zükür anne İbneti Umar ibn Abdülaziz dekhalet aleyhi tebki. Ve rivayet olunana göre Umar ibn Abdülaziz'in kızı ağlayarak onun yanına gelir ve balaca uşağı idi, balaca kız uşağı idi. Ve o günde Müslümanların bayram günü idi. Ondan soruşur ki: "Ey kızım, seni ağladan ne? Ne için ağlayırsan?" Galet kullul atfal yartaduna thiyaben cedi. Bayram günüdür. Bütün uşaklar bu bayram gününde teze paltar giyinibler. Mən isə müminlərin əmrinin qızıyam, köhnə paltardayam. Fətəəssərə Umar libukayhə. Umar ibn Abdülaziz rahimehullah onun ağlamasına təsirlənir və gedir xəzinədarın yanına. Beytulmalda xəzinədar olur, onun yanına gedir və ona deyir ki: "Ətəəzənli ən asrifə ratibim ani şəhril qadim." Mənə icazə verirsənmi ki, mən gələn ayın maaşını indidən götürüm? Ve o hazinedar da deyir ki: "Valime ya emir el mumin." Ne için ey müminler emri? Ve bu hadiseni, kızının ağlamasını, hadiseni ona danışır. Ve hazinedar da deyir ki: "La mani." Ve lakin bir şart. Yani hiçbir problem yoktu ama bir şartla. Ve Umar radıyallahu anh deyir ki: o şart nedir? Ve o da deyir ki: "En tadman li en tebqa hayyan hatta şehril qadim. Li ta'mele bil ecil lezi turidu sarfa musbakan." Mənə onda zəmanət verirsən ki, gələn aya qədər salamat qalacaqsan, diri qalacaqsan, ölməyəcəksən və bunun haqqını ödəyəcəksən. Fətəraka Umar və Ad. Və Umar İbn Abdülaziz rahimehullah bunu eşidib geri qayıdır. Və onda uşaqları ondan soruşurlar ki: "Nə etdin ey ata?" Qala ətəsbirun və nədxul cəmiəl cənnə.
Yani gerek sabredek. Hamımız sabredip birlikte cennete girek, yoksa atanız cehenneme girsin. Ve deyirler ki onda sabredirik. Ya leytene nemteliku thadiri. Burada da bu kıssanı getiren diye, keşke diye biz diye bu üç şahsa deyir malik olardı. Hazinedar Ömer, bir de Ömer'in evlatları. Ya Rab elhiqna bis salihin. Ya Rab bizi salihlere kavuştur. Deyir, dört şey vəd verilmişdir. Dört şeyin karşılığında şükür, necə ki ayədə gəlir, əgər siz şükür etsəniz Allah Teala artıracaq. Zikir, fəzkuruni əzkurkum, məni zikr edin ki mən də sizi zikr edim. Dua həmçinin, mənə dua edin, duasını qabul edim. İstiğfar, və istiğfar da o məkana Allahu muazziban və hum yestəğfirun, nə qədər ki onlar istiğfar edərlər, Allah Teala onlara əzab verən deyildir. Təəmməl həceyilə, onda sən də bunu yaxşı fikirləş. Eyyuhal qali və təyəqqə ənəhə sətətəhaqqəqü idə fəaltə şart. Əgər bu şərtlərdir sən yerinə yetirsən, onun qarşılığı hasil olacaq və ona görə özünü xeyirdən məhrum. Qalə fə bi izzətikə ləhviyənləhum əcməin illə ibadə.